Salam dəyərli izləyicilərim, mətbəximə xoş gəlmisiniz. Bugün mən sizinlə çox ləzzətli və hər kəsin hazırlaya biləcəyi bir salat resepti bölüşmək istəyirəm. Bu, Sezar salatıdır. Sezar salatı həm ləzzətlidir, həm də bayram süfrələri ilə yanaşı gündəlik həyatda da hazırlayıb nuş edə biləcəyiniz bir salat növüdür. İndi isə keçik hazırlanmasına sizlər də mənimlə bərabər hazırlayın. İlk öncə sosundan başlayaq. Sosu üçün bir ədəd yumurtanı. Əvvəlcə, qaydası budur ki, su qaynayır və altını söndürüb yumurtanı əlavə edirik. Amma mən su qaynayır, altını söndürməmiş vama endirirəm və yumurtanın içərisinə qoyub 10 saniyə müddətində saxlayıram. Yanlı vəziyyətdə ocağın. Sonra onu söndürürəm. Söndürəndən sonra 3 dəqiqə müddətində həmin suyun içində yumurta qalır, sonra çıxarıb soyuq suyun içərisinə salıram. Yəni, o 10 saniyə qalan müddətdə yumurta çox da çiğ qalmır, ürəyim rahat olur o barədə. Və keçək parmezan pendiri. Mən burada 100 qram parmezan pendiri götürmüşəm. Bizim əsas sosumuza 25 qram parmezan lazım olacaq. Və bu cür götürürəm əlimlə, sizə göstərmək üçün, tərəzisi olmayanlar üçün. Bu cür götürdükdə, yəni 25-26 qram bizdə parmezan alınır. Yəni bu cür göstərim sizə. Və onu biz sosa istifadə edəcək, qalanını isə salatın üzərinə. Əslində, 50 qram bəs eləyər, amma mən burada 100 qramın qalanını istifadə edirəm. Hazırladığım yumurtanı gördüyünüz bu qaydada alınır. Əgər 10 saniyə qaynayan suda saxlamasam, daha axıcı, daha bundan çiğ halda olur. Mən amma bu cür istifadə etməyi daha məsləhət bildim. Əlavə etdiyim, gördüyünüz kimi, sos hazırlayacağım qaba, blender qabına, üzərinə həmin 25 qram həcmində olan pendirimizi əlavə edirəm. 30 milli zeytun yağı, bu da sizə göstərmək üçün qaşıqla əlavə edirəm. 3 xörək qaşığı edir. 2 xörək qaşığı limon suyu əlavə edirik. Üzərinə 1 diş sarımsaq və zövqə görə duz. Bunları birlikdə blenderdan yaxşıca keçirdirik. Və üzərinə 1 çay qaşığı acı xardal əlavə edirik. Və yenidən blenderla əzirik. Bir-birinə, yəni yaxşı-yaxşı yedirdirik. Sosumuzun, yəni tərkibi, hazırlanması bu qədər. Sezar sosumuz hazırdır. Bu cür duru, axışqan bir konsistensiyası olur. Demək, bildiyim üçün yumurtalar istifadə edirəm. 5 ədəd qoyuram qaynamağa. Və keçirik toyuğun döşətini hazırlamağa. Burada təxminən 400 qrama yaxın döşəti var. Onu yaxşıca quruluyuram salfetlə. Və yaxşıca bişməsi üçün hissələrə bölürəm. Daha nazik hissələrə. Əvvəlcə bunun üçün artıq hissələrini çıxardıram. Əgər sümüklü hissələr varsa onları təmizləyirəm. Bu cür bizə mani olacaq hissələri varsa, onları təmizləyirəm və nazik hissələrə ayırıram. Gördüyünüz bu qaydada nazik edirik ki, yaxşı bişsin. Belə hissələr hazırdır. Artıq duzlu biskvitlaya bilərik. Duz vururuq zövqə görə. Əvvəlcə bir hissəsinə duz, qara istiot. Və bir də belə bir hazır ədviyyat qarışığı var toyuq üçün. Əgər sizdə bundan yoxdursa, tərkibində rozmarin var, yəni ət otu, cirə, raziyana, müxtəlif qara istiot növləri var. O cür də istifadə edə bilərsiniz.
Burada zeytinyağından istifadə edirəm, üzərinə gəzdirəm, fırçayla yaxşıca yedirdirəm. Və digər üzünü də eyni qaydada çevirirəm və duz, qara istiot və ədviyyat qarışımı istifadə edirəm. Bir daha qeyd edirəm, ədviyyat qarışımınız yoxdursa, ət otu, zirə, raziyana, müxtəlif qara istiot növləri istifadə edə bilərsiniz. Daha ləzzətli olsun deyə. Zeytun yağınız yoxdursa, adi bitki yağı, duru yağdan da istifadə edə bilərsiniz. Və tavam, möhürləmə tavamı istifadə edirəm, yaxşıca isidirəm. Yaxşı isinmiş tavanın üzərinə düzürəm həmin toyuq hissələrini. Əvvəlcə bir üzünü iki tərəfə çevirə-çevirə, yəni üzərində izlər yaransın deyə. Sonra o bir tərəfinə çevirib yaxşıca bişirirəm və salam. Tam soyuyandan sonra hissələrə bölürəm. Bu cür uzununa hissələrə bölürük. Bu, Sezar salatının spesifik formasıdır döşəti üçün. Və mən də eyni qaydada bu cür hissələrə böldüm. Keçirik suxarikləri hazırlamağa. Suxarikləri hazırlamaq üçün bu cür baton çörəyinə istifadə edirəm. Artıca 5-6 dilim istifadə edə bilərsiniz. Kub şəklində doğrayıram. Yaxşı olar ki, biraz 2-3 günün çörəyi olsun, onda daha yaxşı suxarik alınır. Üzərinə duz. Deməli, əlavə etdim, qara istiot və yenə də qarışıq ədviyyatımla eyni zamanda zeytun yağı əlavə edirəm. Suxarikləri həm sobada, yəni quruda bilərsiniz, amma mən tavada hazırlayıram. Həm tez alınır, həm də belə rahatdır mənim. İsinmiş tavaya əlavə edirəm və mütəmadi qarışdıra-qarışdıra suxariklərimizi hazırlayıram. Gördüyünüz kimi artıq qızarmağa başlayıb və suxariklərimiz hazırdır. Ən əsas ərzağımız, tərəvəzimiz iceberg kələmidir. Məhz bu salatın əsas demək, ingredientlərindən biridir. Yumuşam, bir qədər də sirkəli suda saxlamışam, sonra suyunu süzdürmüşəm. Çünki quru olmalıdır sosunu əlavə edəndə çürüməsin deyə. Sosu mütləq yaxşıca qurumalıdır. Çox xırda olmayan, hədsiz də böyük olmayan orta ölçüdə hissələrə bölürük. Və bizim Sezar salatının bütün ingredientləri hazırdır. Iceberg kələmimiz, toyuq filelərimiz, suxariklər, çeri pomidorlar və bildirçin yumurtalarımız. İndi isə salatımızı yığa bilərik. Ən altdan iceberg kələmimizi əlavə edirik. Bol-bol yerləşdiririk. Burada haradasa 3-4 nəfərlik Sezar salatı hazırlayıram mən. Amma onu deyim ki, bu qabı elə 3 nəfərə biz nuş etdik, bir nəfərin payını da qıraqda hazırladım. Çünki bu qaba ancaq 3 nəfərlik yığa bildim. Yəni, ailə üzvümüzün sayına uyğun 4 nəfərlik ərzaq mən sizə yazmışam. Videonun altında oradan baxa bilərsiniz. Suxariklərim. Deməli, iceberg kələmini düzdük, üzərindən toyuq filelərimizi düzdük, onun üzərindən suxariklərimizi düzdük. Çeri pomidorlarımızı yarı hissəyə bölüb düzürük. Çeri pomidorların həm ləzzəti çox ləzzətli olur, şirin, həm də görünüşə çox gözəl göstərir salatımızın görünüşünü. Eyni zamanda bildirçin yumurtaları da balaca olduğu üçün
iki hissəyə də bölürük. Rəng ahəngi çox gözəl alınır. Həm də ləzzəti. Yəni, ləzzətinə də ləzzət qatır. Sosumuzu deməli iceberg kələminin düzəndən sonra onun üzərindən yaxşıca gəzdirdik. Bir də bütün bu ərzaqları düzəndən sonra tam-tamına əlavə elədik üzərinə. Üzərindən yaxşıca gəzdirdik sosumuzu. Və ən son isə ayırdığımız parmezan pendirini, sürtkəşdən keçirdiyimiz parmezan pendirini üzərindən səpələyirik. Bunun üçün bizə cəmi 50 qram parmezan pendiri lazım olur. Və salam, salatımız hazırdır. Bəyəndinizsə like düyməsinə toxunun və yaddaşa atın mütləq bu videonu ki, istədiyiniz zaman izləyə biləsiniz. Kanalıma abunə olmağı unutmayın. Hələlik, Rəbbim hər birinizin ailəsinə bol ruzu bərəkət bəxş etsin. Yeni il hədiyələrimizi sizinlə də bölüşmək istəyirəm. Mənim və qızımın valideyn yoldaşım bizlərə hədiyə göndərib, öz əl işləridir. Ələmək göz nurudur. Sizlərlə də bölüşmək istəyirəm. Instagram səhifəsini videonun altından qeyd edirəm, linkini qoyuram. Siz də oradan daxil olub sifariş verə bilərsiniz. Belə, yeni-yeni videolarda görüşmək ümidi ilə salamat qalın.